Salam, həftənin sual rubrikası növbəti buraxılışında xoş gördük hər birinizi. Bu həftənin siz tərəfdən seçilən sualı, hansı kateqoriyadan olan şəxslər minik avtomobili ilə təmin edilirlər olub? Cavabını təqdim edirik. Minik avtomobili ilə aşağıdakı kateqoriyadan olan şəxslər təmin edilə bilərlər. 1. Azərbaycan Respublikasının ərazi bütövlüyünün, müstəqilliyinin, konstitusiya quruluşunun müdafiəsi ilə əlaqədar əlilliyi müəyyən edilmiş şəxslər. 2. 1990-cı ilin 20 yanvar hadisələri ilə əlaqədar əlilliyi müəyyən edilmiş şəxslər. 3. Hərbi xidmət vəzifələrini xidməti vəzifələri yerinə yetirməklə əlaqədar əlilliyi müəyyən edilmiş şəxslər. 4. Çernobıl Atom Elektrik Stansiyasında qəzanın ləğvi, həmçinin hərbi xidmət vəzifələrinin xidməti vəzifələrin yerinə yetirilməsi ilə əlaqədar əlilliyi müəyyən edilmiş şəxslər.